Kanalımıza hoş gelmişsiniz. Bugün Pinup Casino'da geniş bir kumar eğlencesi seçimi var. Pinup Casino'da düzgün qeydiyyatdan keçmək üçün promosyon kodu 325 faizə qədər bonus əldə edə bilərsiniz. 3. Hesab yaradın, qeyd məlumatlarını doldurun. Burada aşağıdakı məlumatları göstərin. Elektron poçt. Parolu seç. Zəhmət olmasa adınızı və soyadınızı daxil edin. Doğum tarixi. Bir ləqəb ilə gəl, zəhmət olmasa yaşayış ünvanınızı göstərin. Doğum ili. Telefon nömrəsi. Hesab valyutasını seçin. Ən az 18 yaşında olduğunuzu və qumarxananın şərtlərini qəbul etdiyinizi qeyd edin. Robot olmadığınızı təsdiqləyin. Qeydiyyat zamanı göstərdiyiniz e-poçt daxilində olan keçiddən istifadə edərək qeydinizi təsdiqləyin. İndi şəxsi profilinizə, bonuslar bölməsinə keçin. Burada mövcud VIP promo kodumuzu göstərin 555. İndi oynamağa başlaya bilərsiniz. Xahiş edirəm, unutmayın ki, Pinup Casino'da Pincoin adlı bir pul vahidi var. Onu slot oynamaq və ya mərc etməklə qazanmaq və sonra müxtəlif bonuslara dəyişdirmək mümkündür.